kendini sevgi duyardı. Mənli günlerini bir-bir sayardı. Özünden hoşbəxtlik arzulayardı. İsteyin yerine yetti gelmeli. Məgər bilmirsən mi bu qəmli gözlər, baxaraq yolları heysəni gözlər. Yadların dediği azlı sözler qəlbimi tarimar etdi gəlməli. Necə də xoş keçir səndi illərim. Əlinə həsrət deyib daha əllərim. Kədərli günlərim, qəmli günlərim, sevindi günümü ötdü gəlməli. Tənhalıq qəlbimi yamanca sıxır, dərd də bir yandan heyməni yıxır. Gözəl bayramlarımı da çevirdin yasağa gəlmə. Eşiyi şirinliyi həm dadacaqsan, həm yatmış bəxtini oynacaqsan. Deyirdin bəlkə qayıdacaqsan, dedilər əbəd getdi gəlmə. Sən xoşbəxt, mən isə zillət içində. Hələ də qalmışam heyrət içində. Xəyallar qoynumda heyrət, xəyallar qoynumda həsrət içində. Bir ömür beləcə bitdi gəlmə. Bir ömür beləcə bitdi